özünüzü təqdim edin buyurun. Mən İbadov Qərib Əli Əkbəroğlu. 1960-cı il Bakı şəhərində anadan olmuşam. Nədir şikayətiniz? Şikayətim ondan ibarətdir ki, mən deməli Həşimovayev. Bir neçə illər bundan qaba Həşimovayevin sifarişi ildə deməli. Baş nahiyyəni mən güllələnmişəm sifarişdə. Makar tipli tapanca ilə. Mane olmuyor. Veteran anasıyam. Tapanca ilə mən baş nahiyyəmdən deməli güllə bədərimə daxil olur. Mən neçə illər əziyyət çəkirəm, işim də baş prokurorluqda da 66-909 nömrəli cinayət işi. Neçə illərdir məni süründürürlər. 4 ay bundan qaba biz gəldik. Deməli, mənim işim hal-hazırda ağır cinayət tədqiqatı Dərnəgül metrosunun yaxınlığında Təbriz Məmmədiyarov və oranın idarə rəisinin müavini Selam Paşayev onların nəzarətindədirlər. Onlar məni ancaq süründürürlər, məni aldadırlar, ged-gələ salırlar. Cinayətin üstü açılıb, heç bir tədbirlər görmürlər. Təbriz Məmmədiyarovun deməli, stolunun qabağında da həmin o cinayət işləri nə məhkəməyə göndərirlər, nə bir tədbir görürlər. Neçə illərdir mən əziyyət çəkirəm. 4 ay bundan bax biz gəldik bura baş prokurorluğa aksiya elədik. Mənim oğlum da 2-ci Vətən müharibəsi veteranıdır. O da deməli hərbi formada gəldi. Bizi qəbul elədilər. Və Kamran Əliyevə müzakirə elədilər ki, hal vəziyyət belə-belə. O da göstəriş verdi. Mənim işim ki hardadır. Deməli Dərnəgül metrosunun yaxınlığıdır ki baş prokurorluqda. 15 gün ərzində baxılacaq işlər. Hə, iş üzrə baxılacaq. Cinayətin üstü açılıb amma heç bir tədbir görülmür. Deməli işə baxılacaq 15 gün ərzində deməli bu iş həll olunmalıdır. Məni yenə də 4 aydan 4 ay bundan qabaq gəlmişəm. 4 aydır məni süründürürlər. Təbriz Məmmədiyarov və Sənan Paşayev məni bütün yollara, bütün vasitələrə əl atırlar. Həşimovayda bəraət qazandırırlar. Hadisə necə olub? Sizə necə xəsarət yetirib o hadisə? Hadisə mənim səhər tezdən deməli Həşimovayev məni sifariş verir. Məni və qardaşımı güllələtdirmək üçün $250,000 məbləğində. Deməli killerə deməli pul təklif edib 50,000 ona deməli 50,000 ona beh verib, lakin o gəlib maraqlanıb görüb ki, mənli bir iş yoxdur. Deməli, Həşimov Vahid, həmin o Ramiz Nadirov ləqəbli şəxsi də çay fabrikinin yanında güllələtirdi. Onun sifarişini əməl etmədiyinə görə. İndi məlumdur ki, bunu hansı şəxs edib, amma tədbir görülmür. Cinayət işləri də buradadır. Bunlar heç bir tədbir görülmür. Heç bir tədbir görülmür. Sənan Paşayev müdafiə eləyir, qatı cinayətkarı. İşinin üst basır eləyir. Onu müdafiə eləyir, amma zərər çəkənə heç bir yəni işinə baxılmır. Gedgən salırlar, qəbul eləmirlər. Ondan sonra bir dəfə qəbulda Mehman Hümbətovun qəbulunda səhər saat 10-dan axşam 5-ə qədər biz güc bəla ilə düşmüşük. Bizi saymırlar. Yoldaşım zərər çəkəndir. Sənan Paşayevə dedim ki, gedim medianı yığıb başıma verəcəm. Yəni dedi, sən mənə hədə qorxu gəlirsən, nabarot deməkdən ki, biz sizin işinizə baxacaq, şey eləyəcək. Prokuror deyir bunu. Bəli, heç bir işim, yoldaşımın işinə baxmırlar. İki ay bundan qabaq, Sənan Paşayev məni qəbul elədi və dedi ki, gözləyin, bu iş həll olunmalıdır. Dedi, Həşimov Vahid xaricdədir, müalicə olunur. Müdaxilə eləmir. Qatı cinayətkərdir, qatı cinayətkərdir. Qatı cinayətkərdir, necə xaricə buraxa bilərlər? Kamran Əliyev bizi qəbul eləməsə, dedi, bir bir həftəyə. Getmirəm qəbul otağına. Bir həftəyə dedi, Həşimov Vahid xaricdən gəlməlidir, biz bu məsələni həll eləyəcəyik. Bir aydan sonra mən getdim, Təbriz Məmmədiyarov məni qəbul elədi. Və mənə dedim ki, nə oldu? Bir həftə demişdir, bir aydır keçib. Mənə dedi ki, hələ xaricdədir. Mən də çıxdım oradan, Həşimov Vahidin evini tanıyıram mən. Düz getdim onun evinə. Qapısını döydüm, Həşimov Vahid özü qapını açdı. Və məni dəvət elədi evə. Dedi, gəl oturaq, söhbət eləyək. Mənə dedi ki, gəl bu məsələni həll eləyək. 70,000 manat mənə məbləğində dedi, gəl mən sənə pul təklif eləyirəm. Bəs sən ərzə yazmalısan ki, bu şikayətləri dala götürməyəsin. Mən razılıq vermədim. Mən ona bildirdim ki, mən bildirdim. Sən mənim həyatımı məhv eləmişsən. Mənim həyatımı məhv eləmişsən sən. İndi Kamran Əliyevin qəbula düşməyi gözləyirsən. Bəli, biz tələb eləyirik. Həşimov Vahidin tutulmasını tələb eləyirəm. Bir veteran anası kimi. Mənim oğlum 44 gün müharibədə can qoyub ki, Həşimov Vahid atasını güllələsin. Şəhid bacısıyam, veteran anasıyam. Heç bir işə baxılmır. Yoldaşımın heç bir işə, Sənan Paşayev
bizi get gələ salır, qəbul eləmir. Təbriz Məmməd Yarov Sənan Paşa yeməyə deyir ki, hədə qorxu gəlirsən mənə. Bu necə prokurorluqdur, bunlar şeylərə baxmırlar. Əvvəldən iş Sənan Paşa evdə olub, bəli, yoxsa? Əvvəldən yox, 28 mayda olub. Siz o vaxt da çəkiliş elədiniz. Orada da cinayətin məcbur oldular, üstünü açdılar. Mən hətta Fuad Ələsgərovun qəbrində, Fuad Ələsgərovun qəbrində olmuşam, Mehriban xanım Əliyevanın qəbrində olmuşam. Əşim o vaxt mənə deyir, get kimə istəyir şikayət elə, mən bu söhbətlərə nöqtə qoymuşam. Mən köylü miqdarda pul vermişəm, vəssalam, heç kim mənə erişə bilməz. Sizin sağlamlığınıza xəsarət yetirən şəxs deyib ki, bəli. Mən də neçə illərdir, mən əziyyət çəkirəm, mən güllə bədənimə daxil olub, bakart bir tapanca ildə məni gülləliyiblər. Şikəst eləyib, bütün sağlamlığını əlindən alıb. Mən ancaq əziyyətlə yaşayıram. Bizim ancaq pullarımız, qazancımız dərmanlara gedir. Heç bir prokurorluqda deməli, heç bir tədbir görmürlər. Kamran Əliyevin qəbuluna tələb eləyirəm. Həşimov Vahidi tutulmağını tələb eləyirəm. Qoyub gəlsinlər, söz versinlər ki, Həşimov Vahid onsuz da cinayətkar da onun tutulmasını tələb eləyirəm. Heç bir qəbul etməyəcəyik. Kamran Əliyev bizim... Biz 4 ay qabaq gəldik. Biz 4 ay bundan qabaq. Başqaqorumun qəbul otağına gedin sizin də? Xeyr. Kamran Əliyev bizi qəbul eləməlidir. Bura əsləri ikisədə qəbul etməlidir. Siz, söz verirsiniz Kamran Əliyevin qəbulunu biz bu dəqiqə düşürük. Mən söz verirəm ki, bu biniyə girin sizin məsələ... Siz keçən dəfədə mənim oğluma dediniz ki, işinə işə baxılacaq, baxılmadı amma. 15 gün ərzində. 15 gün ərzində Həşim o vahidin cinayət Yarın Sənan Paşayev ört basır eləyir. Sənan Paşayev ört basır eləyir. Mənə deyir ki, hədə qorxu gəlirsən sən mənə. Deyirəm, medyanı yığıb başımı... Biz hələ onlara xəbərdarlıq eləmək ki, bizi o təbiyyə çatdırmıyor ki, biz medyanı tökək bura. Dedik, bu işə həll edeyim. Mehman Hümbətovun qəbulunda olmuşam, qəbulunda olmuşam. Yorda agresiv danışıram, məni kabinetdən çıxartdı. Yoldaşıma qayıtdı, dedi ki, sən nə bilirsən? Vahid Həkimov sənə istifariş eləyib. Gör nə qədər bunlar... Gözlük də, nəticəni deyərsiz, buradayıq. Öz, bir dəqiqə. Öz vəzifələrindən istifadə eləyir. Yəni, bu işə baxılmır.